Necəsiniz? Maraqlı video ilə qarşınızdayım. Dostlar, bugün bir gölə gəlmişik və balıq tutdum. Yemimiz yerə dağıldığına görə tez gedirik buradan. Bircə tutdum. Boyutu yaxşıdır. Bilmirəm balığın adı nədir. Balığın adı nədirsə yorumlara yaza bilərsiniz. Dostlar, bu balığı buraxacağam gölə. Çünki belə də tutmuşam da nədir ki? Hə. Neynirəm? Balla buraxıram. Sən onu bırakma. Buraxdım getdi. Dostlar, bu da balıq. Əlində tut. Atma, atma. Öz gölümüz də var. Əslində orada ata bilərik. Gəlir. Ataq. Bir. Dostlar, buna baxın. Bu nə balığıdır? Bilənlər Sazana yazsın. da oxşayır. Ha, sazan deyim məncə. Gəl öz gölümüzə ataq, sən öl. Ay, ay, yox, atıram. Bir atım sənə. Ə, buraxıram, atan da öləm, yazıqdır. Git güzel balık. Annene babana kavuş. Aa, Qoy içsin. hə. Nəysə dostlar, sağ olun. Video bu qədərdir. Abunə olub like atmağı unutmayın.